Yaxın günlərdə Laçın rayonunun Zabux kəndinə köç başlayacaq. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Laçın rayonunun Zabux kəndinə birinci mərhələdə köçüləcək ailələr arasında püşkatma keçirib. Püşkatmada 88 nəfər olmaqla 20 ailə iştirak edib. Ailə tərkibinə uyğun olaraq onlardan 4-ü 2 otaqlı, 4-ü 3 otaqlı, 8-i 4 otaqlı, 4-ü 5 otaqlı mənzillə təmin olunub. Qeyd edək ki, həmin ailələr indiyədək Bakı və Sumqayıt şəhərlərində Abşeron rayon ərazisində müvəqqəti məskunlaşma yerlərində yaşayıblar. Püşkatmada iştirak edən ailələr yaxın günlərdə Zabux kəndinə yola salınacaq. Bildirilib ki, Zabux kəndində birinci mərhələdə beton zirzəmi sığınacağı olan 223 bir mərtəbəli fərdi yaşayışı inşa edilir. Bundan başqa kənddə uşaq bağçası, inzibati bina, tibb məntəqəsi və digər obyektlər tikilir.